Persepolis qədim Yunancada Perzlərin şəhəri mənasına gəlir. Perzlər də tarixdən bildiyimiz kimi indiki İran ərazisi nəzərdə tutulur və yazarın da bu adı seçməsi təbii ki təsadüfi deyil. Burada yazar Perzlərin, yəni İranlıların qədim tarixinə, mədəniyyətinə göndərmə eləyir. Çünki İranlıların, yəni Perslərin tarixi 5 böyük mədəniyyətdən biri hesab olunur. Yəni tarix oxuyanda, onsuz da tarixçilər də bilirlər ki, İran nə qədər mədəniyyət baxımından, tarix baxımından geniş bir ərazidir, bir tarixdir. Deməli, bu animasiya əslində qrafik, daha doğrusu avtobioqrafik, qrafik romandır. Yəni, bunun əslində bir qrafik romanı var, kitab halına salınmış. Mən bu kitabı oxumamışam, amma animasiyaya baxmışam və videoları izlədim bununla bağlı. Deməli, kitab və animasiya arasında o qədər də fərq yoxdur. Yəni, eynidir. Bəzən çünki olur, fərqlər olur, ciddi fərqlər yaranır. Deməli, bu animasiya nədən bəhs edir? İlk öncə onu deyək ki, yazarın Merijan adlı, əgər səhv tələffüz eləmirəmsə, adlar qətiyyən yadımda qalmır və doğru tələffüz eləmirəm. Merijan elə yazarın öz adıdır. Yazarın adını da qeyd eləmişəm burada. Merijan Satrapin, nəsə belə bir adı var. Deməli, bu animasiyadakı qızcığaz da hansı ki biz Merijanın həm uşaqlıq dönəminə, həm gənclik dönəminə şahidlik eləyirik və İran inqilabından bəhs eləyir. Bu mənim ən çox belə həssas olduğum və bizim toplumda, belə deyim, bu tarixi elə bil ki, əslində bir növ bu animasiyaya xəbərdarlıq animasiyası olaraq da baxa bilərik. Xəbərdarlıq olaraq çəkilmişdi. Bu arada bu animasiyanın da xaricində İranda bir jurnalist də var idi, adı yenə yadımdan çıxıb, amma axtarış elində tapa da bilərsiniz. İran inqilabını öz günlük şəklində təsvir eləmişdi. İran şahın devrilməsi və 79-cu ildə bildiyimiz İran inqilabı necə baş vermişdi. Bununla bağlı bu məqaləni oxuyanlar indiki Azərbaycanı və yaxud da ki Türkiyəni qarşılaşdırma eləyib gedişatı buradan görə bilərlər, oxuma eləyə bilərlər. Məsələn, İran inqilabında da heç kim demirdi ki, birdən biz şəriət ölkəsi olacağıq. Belə bir vəd verilməmişdi. Yəni, proses çox yavaş-yavaş və xalqın, belə deyim, azad seçimdir deməsi ilə, məsələn, feministlər və yaxud da ki, solçular bu dönəmdə də bu şahı devirməsində inqilablarda iştirak eləmişlər. Yəni, demək olar ki, bütün xalq iştirak eləmişdi və amma daha sonra nə oldu? Bu güc əldə eləyəndən sonra, şəriət yaranandan sonra elə birinci solçuları, feministləri asdılar, edam elədilər. Yəni, bu azadlıq dediyimiz mövzu biraz burada qarışıqdır, din mövzunun içinə girəndə. Deməli, İran inqilabından birinci danışmaq istəyirəm və animasiyadan öncə bənzərliklərini nəyə görə bənzətdiyimi. Çünki bir çox adam deyirlər ki, tamamilə fərqli situasiyada, amma mən belə düşünmürəm. Bunu da əsaslandıracağım fikrimcə. Deməli, şahın dövründə biz bildiyimiz kimi şah dünyəvi bir dövlət yaratmaq istəyirdi. Sekulyar bir dövlət, hansı ki animasiyanın içində də bu keçir. Atatürk'ü nümunə göstərir. Deyir ki, Atatürk necə ki Osmanlı dağıldıqdan sonra dünyəvi modern bir toplum yaratdı, Türkiyə Cumhuriyyətini qurdu. Mən də elə bir şey eləyəcəm. Yəni, şah əslində sekulyar idi və modern bir cəmiyyət yaratmaq istəyirdi. Amma deyəcəksiniz, belə olduğu halda nəyə görə şahı devirdilər, inqilab elədilər? Çünki şah bunu sadəcə öz elitası, yəni öz ətrafında təbəqələşmə olur, dövlətləri ayaqda saxlayanlar, elə o orta təbəqə dediyimiz təbəqələr olur. Orta təbəqə aradan çıxırsa, ya sadəcə alt və üst təbəqə qalırsa, o zaman inqilaba demək olar ki, hazırlıqdır. Məsələn, Fransız inqilabına da baxa bilərsiniz. Tarixdəki bütün demək olar ki, inqilablar bu orta təbəqənin aradan qalxması ilə olubdur. Sosial dövlətlər də, məsələn, bunu tənzimləyirlər. Məsələn, Almaniyaya da baxanda sosial dövlət olduğu üçün burada da tənzimləyirlər ki, əsasən orta təbəqə olsun. Yəni, çox varlı da olmayasan, çox kasıb da olmayasan. Deməli, İrandakı bu situasiyada şahın yaratmaq istədiyi o sekulyar dövlət sadəcə öz elitasına aid idi. Yəni, alt kəsim, cahil kəsim, demək olar ki, yemək tapmırlar, çox ağır şərtlərdə yaşayırdılar. Amma bir tərəfdən də bizim Azərbaycanla müqayisə eləyəndə
İlham Əliyev də din, belə deyim, Ərdoğan kimi məsəl üçün dindar bir lider deyil. Hətta dövlətlərin özlərinin təhlükə hesab elətdiyi, belə deyim, zadlar olur. Söz tapmayacağam böyük ehtimalla, ona görə deyim. Yəni məsəl üçün din Azərbaycan dövlətinin qarşısında təhlükə daşıyır. Yəni Türkiyədəki kimi deyilik. Türklər özümüzlə müqayisə eləsəm əslində Türkiyədə məsəl üçün özləri deyirlər ki, bu məsələn başörtüsünü desək, bizim kültürümüzdür. Yəni başımı bağlayıramsa bu mən İslam namaz qılıram, dindaram mənasını deyil. Bu bizim tariximizdir. Nəyə görə deyirlər? Çünki Osmanlıdan dolayı, yəni deyirlər ki, biz Osmanlı torunlarıyıq. Osmanlı da şəriət ölkəsi idi, indiki İslam ölkəsi kimi. Amma Azərbaycan tarixində belə bir tarix İranın işğalında olmuşuq. Yəni bizim öz tariximiz, belə bir tariximiz yoxdur. Deyək ki, bizim kültürümüzdür. Bizə məcburi, məsələn, şeylə rəngli bağlayırlar, başa, onunla qarışdırırlar. Deyirlər ki, bizim nənə babamız da taxırdı. Ay Allah, adı yadımdan çıxdı. Nəysə o rəngli bağlayırlar, butalar falan olurdu. Onunla hicabı ayırt eləyə bilmir bu insanlar. Çünki o tam tərsinə rəngli, buta naxışları, gülləri olan estetik, zövqlü yəni bir şey idi. Amma hicab öz-özünə bir ideologiya, yəni ərəb geyimidir, ərəb mədəniyyəti, ərəb kulturudur. Yəni ikisi fərqli, tamamilə fərqli bir şeylərdir. Bu Türkiyənin Azərbaycanın qarşılaşdırması, İranla Azərbaycanın indiki durumunu mən qarşılaşdırsam, İlham Əliyevin, baxmayaraq ki, dediyim kimi bir dini lider deyil, cəmiyyətin dindarlaşmasına maraqlı deyil, əksinə nardaranlardakı mitinqlərdən belə görsək, yəni onun təhlükə olduğunu fərqinə varır və müdaxilə eləyir. Deməli, bir çox aktivistlər də buna da azadlıq deyirlər. Dediyim kimi, tamamilə müzakirə açıqdır ki, mən belə düşünmürəm. Yəni, adamlar neynəməlilər ki, bomba taxıb hamımızı öldürməlilər ki, təhlükəni görək. İdeologiya özü o terrordan daha böyük təhlükədir. Daha, yəni, terror dediyin şey onsuz da qorxu yaratmaq məqsədi güdən bir şeydir. İnsanlar arasında xaos təşviş yaratmağa məqsədlidir. Amma ideoloji terrorlar daha insanlar onu görmədikləri üçün, zərərdən xəbərdar olmadıkları üçün müdafiə eləmirlər özlərini və daha təhlükəlidir. Hal-hazırda Azərbaycanda bir elit kəsim var, hansı ki, normalda elit dediyimiz kəsimlərin bir aşağı təbəqədən zövq mənasında belə, yəni onların dinlədiyi musiqi belə zövqlü olmalıdır, intellektual dünyalarından xəbər verməlidir və yaxud da nə bilim, geyimində, danışığında bir fərq olmalıdır, əyləncə anlayışında fərq olmalıdır. Amma Azərbaycandakı bu arada oliqarxlara da baxsa o qədər fərq olmur. Yəni təhsilsizlə təhsillinin də, elitlə aşağı təbəqəndə belə nə zövq mövzusunda, nə əyləncə anlayışında bir fərqləri olmur əsasən. Və İlham Əliyevin də o yaratmaq istədiyi dünyəvi sekulyar dövlət sadəcə onun elitası ətrafında dönür. Yəni o da çox qısıtlı bir ərazidir, qısıtlı bir insanlardır. Onun kənarlarında, məsələn, Bakını belə deməzdim hətta, bir Nizami küçəsi hətta deyəm, o qədər qısıtlıyım. Kəndlərdə vəziyyət bu cür deyil. Yəni kəndlərdə insanlar aşağı təbəqələrdə yaşayırlar və Allah inancı özü də başqa videolarda dediyim kimi dövlət yoxdursa, Allah anlayışı yaranır. Yəni, birbaşa cəmiyyətin, toplumun sosial rifahı ilə əlaqəli olan durumdur bu inanc. Yəni, siyasidir. Napoleon da dediyi kimi, din ən güclü siyasətdir. Yəni, bu şəxsi seçim, onsuz da bunu müzakirə eləmək belə cahillikdir ki, biz deyək, dini seçim. Çünki coğrafiya, sən belə deyək, Avropada doğulsan, gəlib xristiyan olacaqsan. Bu sənin necə şəxsi seçimin ola bilər ki? Nə olur bir toplumda doğulanların hamısı filan dini qəbul edirlər, nə biləm, müsəlman toplumda olanlar. Yəni, bu təbii ki, bunu müzakirə eləmək axmaqlıqdır ki, dini inanc seçmək bəs azad seçimdir. Və sosial rifahla da əlaqəsi olduğu üçün tamamilə siyasi olur. Bu arada bir şey də deyim. Necə ki, qorxu ədəbiyyatından danışanda xurafat və əsl İslam mövzusuna demişdim ki, xurafat və din deyilən bir şey yoxdur. Din elə özü xurafatdır. Fərqi yoxdur hansı dindən danışırıq ümumiyyətlə. Təkcə İslamdan getmir söhbət. Allah anlayışı və yaxud da ki, şeytan anlayışı özü də gözə görünməyən bir varlıqdan inanmaq və qorxmaq onsuz da xurafatın açıqlaması budur, yəni. Və yaxud da ki, məsələn, biz qorxu filmlərinə baxanda, türk və yaxud da ki, şərq qorxu filmlərinə cinlər görürük. Təbii ki, dininə xəbər olmayan adam deyəcək ki, bu fantastikadır, belə şeylər yoxdur. Amma Quranda bildiyimiz kimi şeytan da var, yəni cinlər də var. Digər, məsələn, xristianlıqda yoxdur cinlər, amma var.
quranda və yaxud da ki, din ayrı, əsl İslam və yaxud da xurafat deyə bir şey yoxdur. Eləcə də siyasi İslam türklərdən çox eşidirik. Çünki bizimkilər də o saat eşitdikləri şeyi süzgəcdən keçirmədən mənimsəyirlər, əsasən də türklərdən. Siyasi İslam deyilən bir şey yoxdur. Çünki İslam onsuz da siyasidir. Yəni siyasi İslam deyə bir ayrım eləyiriksə, o zaman siyasi olmayan İslamda danışmalıyıq. Siyasi olmayan İslam necə olur ki? Yəni sən öz sərhədlərin daxilində öz şəxsi inancını yaşaya bilərsən. Siyasi olmayan İslam budur açıqlaması. Yəni mənim dinim özümədir, heç kimə qarışmıram. Bunu ölçək hansı əraziləri, belə deyim, hansı ərazilərdə nə qədər sən bunu şəxsi yaşaya bilərsən? Sadəcə öz evin içərisində. Yaşadığın o dörd divar arasında əgər sən dini inancını yaşayırsansa, bu siyasi İslam deyil. Bunun xaricində sən məhliyə belə düşəndə artıq hicab taxırsansa, bu artıq siyasi İslamdır. Siyasi İslamın bu animasiyada çox gözəl göndərmələr var idi bu dediyimə. Deməli, dediyim kimi, yəni şahın əslində bir çox o dönəmləri, tarixi oxuyanlar onsuz da bilir, çox da ətraflı da danışmaq istəmirəm, animasiyadan danışacağam deyə. O dönəmdə şah əslində dünyavi dövlət yaratmaq istəyirdi, amma etiraz edən kəsim də həm alt təbəqə idi, hansı ki o sekulyarlıq onlara gedib çatmırdı və mollalar da bu rejimə qarşı idilər, təbii ki. Və eləcə də, məsələn, o feministlər, solçular da bundan maraqlıydılar ki, şahı devirək qəşəng bir Misir inqilabında nümunə gətirmək olar əslində sistem quracağıq. Yəni sənin bir belə deyim anarxizm, alternativ yerinə qoya biləcəyin bir alternativ yoxdur, bir lider yoxdur. Və toplum da eləcə buna hazır deyil. Məsələn, sən azadlıq versən, bugünün də bilirəm çox şablon səslənir, amma bu gerçəkdir. Şablon səslənməsi gerçək olduğunu belə deyim, aparmır, gerçəyi gizlətmir. Bizdə də inqilab olsa, varsa belə alternativləri, məsələn, mən özüm alternativ tanımıram liderin yerinə gələcək. Əlbəttə ki, başa düşürəm ki, bunun səbəbi də siyasidir, amma nəticə dəyişmir. Və tanınsa da, məsələn, İlqar Məmmədov kimi keyslər də olsa, bu sadəcə kiçik bir, belə deyim, kütlə tərəfindən tanınır. Yəni, bizim əsas, belə deyim, müraciət elədiyimiz, tanıma çalışdığımız kütlə, bu alt təbəqə dediyimiz kütlədir ki, xalq onsuz da çoxluq, demokratiya dediyin şey, demokratiyanı, belə deyim də, özünü də bütləşdirirlər. Demokratiyanı diktatorluqdan fərqləndirən şey, demokratiya kütlənin çoxluğudur, səsidir, diktatorda bir nəfərin diktəsidir, hətta belə deyim. Yəni, arasında belə o qədər də dəhşətli bir fərq yoxdur. Sadəcə olaraq Churchillin də dediyi kimi, diktator qüsursuz bir sistem deyil. Bizim indiyə kimi tapdığımız, gəldiyimiz sistemlər arasındakı ən yaxşı, uyğun variantdır. Yəni, müqayisə eləyəndə bir adamın gücü, yoxsa kütlənin gücü, o dəyişmə şansı var deyə, o lideri sonra bəyənmirsən, dəyişirsən. Bu demokratiyadır. Yəni, bu qədər də qüsursuz təbliğ edilməsinin özü də gülünc gəlir mənə. Demokratiyaya qarşı heç bir şey deyə bilmirsən. Yəni, tamamilə bütləşdirilmişdir. Və deməli, bu həm də bu xalq arasındakı bu aşağı təbəqənin, demək olar ki, şahı devirmək istəyi. Çünki onlar pis gündə yaşayırdılar. Öz elitası, öz təbəqəsi, öz ətrafı şahın, İlham Əliyev də eynisi. Yaxşı həyat yaşayır, dünyəvidir, inkişaf eləyirlər, intellektuallar, bu da müzakirəlidir. Amma kənarda qalan xalq, yəni Fransız inqilabındakı kimi, ya çox ultra oliqarx olurlar, ya da ki, çox Fransa tarixində çünki əsasən videolar çəkmişdim, ya da ki, xalq acından ölür. Yəni, insan həyatının önəmi yoxdur. Bildiyimiz kimi o humanizm dəyərləridir. İnsanın dəyərləşdirəndə o Fransız inqilabından sonra gəlmişdi. Ona qədər insanlar çox xırda şeylərdən, Hugo'nun məsələn səfirlər əsərində də çox məşhur deyə bunu nümunə çəkirəm, görə biləcəyimiz kimi, insanlar bir tikə çörək uğurladıqları üçün belə giyotinə gedirdilər və yaxud da ki, ömürlük həbs yatırdılar. Və burada da bənzər prosesdir. Yəni, şahın istəyi İlham Əliyevin istəyini bərabərdir. Öz ətrafını istəyir. Onun ətrafı dindar deyil. Dindən təmizləyir, amma kənarlar pux günündədir. Və deməli, həm də bu xalq yəni daxili çatışmadan xarici qüvvələr əlbəttə ki, siyasətdə bu həmişə olur, istifadə eləyirlər. Fethullah Gülen kimi
İngilislər belə deyim müdaxilə elədi, İsrailin müdaxiləsi və s. Yəni bu güclərdən istifadə elədilər. Toplu şəkildə hansı ki o dönəmlərdə insanlar fəxr edirdilər şahı devirdikdən sonra ki, bu animasiyanın da başlanğıcında o dönəmləri göstərir ki, insanlar çox xoşbəxt idilər. Həm sevinirdi ki, mən də iştirak eləmişəm bu inqilabda. Hamı özünü qəhrəman kimi hiss eləyirdi. Yəni şahı qısaca devirirlər. Və onun yerinə də Xomeyni, təbii ki, din mollaların belə deyim gücü hakimiyyətə keçir və yavaş-yavaş insanlara birinci deyirlər ki, məsələn, istəyən oruç tuta bilər, bu azadlıqdır və yaxud da istəyən başını bağlaya bilər. Heç kim buna nəsə deyə bilməz, bu azadlıqdır. Və daha sonra isə nə olur? Bir müddət sonra ayrılırlar ki, hicab artıq məcburidir. Yəni sən başını bağlamalısan. Və yaxud da ki, oruç tutmayanı şallaqlayırlar, içkiləri yığışdırırlar və tamamilə teokrasi bir sistem yaranır. Yəni dinin diktə etdiyi şəriət ölkəsi yarandı, İslam şəriət ölkəsinə, İran şəriət ölkəsinə dönüşdü. Şəriət dediyimiz şeydə çox vaxt bunu ayırırlar. Belə deyim də, sanki fərqli insanlar bizim insanımız, məsələn, İslamı nəzəri olaraq eşidib, onu da, məsələn, Avropanın qorxu ədəbiyyatına baxanda adamların filmləri belə ona görə təsirlidir ki, bu adamlar ciddi şəkildə bunun təhsilini alıblar. Xristianlıq, katolik dini bildiyimiz kimi dominant olduğu üçün Avropanın tarixində. Onlar öz dinlərini bilirdilər. Bu dinləri də bildiyi üçün o qorxu filmləri, qorxu ədəbiyyatı, vampir ədəbiyyatı, nə bilim, bunların hamısı gedib filmdə izləyib qorxurlar bildikləri üçün. Məsələn, mən fikirləşirəm ki, şərqdə, bizdə, Azərbaycanda bir qorxu filmi çəkilsə, insanlar anlamayacaqlar. Qorxu filmi dediyimiz şeylərdə dini orada göndərmələr olur. Məsələn, oradakı mifoloji obrazlar dediyimiz obrazlar kimlər olur? Cin olacaq da böyük ehtimalla. Yəni insanlar bundan qorxmayacaq, çünki bilmirlər dinlərini. Dediyim kimi, o Avropada bunun dinin təhsilini keçirdilər. Sadəcə olaraq nəzəri bilirdilər bunu və praktikada tətbiq edirdilər. Orta əsrlərin Avropasına danışıram. Amma şərqdə, məsələn, Azərbaycanda insanlar dini, deyəcəm ki, oxuyurlar, praktikada yaşamadıqları üçün bilmirlər, amma belə bir durumda yoxdur. Sadəcə olaraq qulaqdan eşidirlər ki, belə bir şey var, amma deyirsən ki, məsələn, bunun göstər, yəni əsl İslam ölkəsi, əsl müsəlman ölkəsi hansı? Deyir, yox. Ərəbistan əsl müsəlman ölkəsi deyil, Əfqanistan deyil, nə bilim, İran deyil və sonda yoxdursa, bu o deməkdir ki, bu tətbiq edilə bilən bir sistem deyil. Bu mənaya gəlir. Ya da sən qəbul eləməlisən ki, bu praktikada olan şey şəriət ölkəsi dediyim kimi Quranda Allah necə buyurubsa o cür yaşamaqdır. Ya da sən qəbul eləməlisən ki, sən nəzərə oxuduğun şeyi praktikada tətbiq eləyəndə ortaya Əfqanistan çıxır. Çünki Quranı oxusan, özün anlasan, sonra da qarşılaşdırma aparsan Əfqanistanla, görəcəksən ki, bu elə əsl İslam dediyin şey elə doğrudan da Əfqanistandır. Və yaxud da ki, məsələn, işidə terror qrupu deyirlər ki, əsl müsəlman deyirlər, onlar terrorçudular. Adamlar cihad eləyir. Cihad Quranda olan bir şeydir. Yəni, sənin dininə, təhlükəli hiss eləyəndə dininə qarşı sən onlarla savaşmalısan Allah yolunda ki, bunun da qarşılığında şəhidlik anlayışı var dediyim kimi. Şəhidlik anlayışının özü də təbii ki, siyasidir və dindən gəlir şəhidlik anlayışı. Əslində, yəni, din uğrunda savaşsan, sadəcə Allah yolunda savaşsan, şəhid olursan. Yoxsa bir Azərbaycanlı gedib Qarabağ müharibəsində vuruşursa, onu şəhid deməyimiz absurddur. Çünki əksinə o fanidir bu dünya dində, əsl dünya, o birisi tərəfdə axirətdir. Sən dünya malı üçün, torpaq üçün vuruşursan. Yəni, əslində burada şəhidlik, belə deyim, anlayışı yoxdur. Məsələn, bir şəhidlik haqqında video çəkmişdim, orada da demişdim. Bir Rus müharibədə ölmüşdü, Azərbaycanda yaşayan Rus və ona insanlar deyirlər ki, o müsəlman deyil, onun şəhidlik adı verə bilmərik. Çünki bu qavram, məsələn, şəhidlik qavramı digər dinlərdə yoxdur, xristianlıqda tutan yoxdur belə bir qavram. Sən sadəcə dediyim kimi cihad eləyərək din uğrunda vuruşsan, şəhid olursan. Şəhid ailələrinin, analarının daha sonra hicablanması, onlara bir manipulyasiya edilir, təzyiq edilir. Təbii ki, özləri hiss eləmirlər. Onların əksəriyyətini də görərik ki, başları bağlanır. Təbii ki, bunlar hamısı siyasi məsələlərdir, amma birbaşa dinlə əlaqəlidir. Deməli, dediyim kimi, bənzərliklər İlham Əliyevlə bu şahın o dönəmdəki İran inqilabında 79-cu ildəki bənzərlikləri eyni ilə İlham Əliyev də şahın elədiklərini eləyir. Yenə də deyirəm, bizdə hələ də ən belə ağıllı görünən adamlar da deyirlər ki, yox, bizdə bu təhlükə yoxdur, çünki bizim insanlarımız dinə yatqın deyirlər. Və yaxud da ki, hökumət özü dağıdır bu dini təhlükəni ki, 2-ci Qarabağ müharibəsindən sonra Ərdoğanla
özəlliklə o bağların güclənməsi. Bu bizim toplumumuzun da artıq türkləşməsini, belə deyim, ərəb türklərinin yolun getməsini sürətləndirdi bu prosesi. Sadəcə bir nümunə deyim. Məsələn, qurbağa məsələsini bilirsiniz yəqin ki, qurbağanı əgər birdən-birə qaynar suya salanda qurbağa yanır və sudan çıxır. Yəni xilas edir özünü. Amma qurbağanı soyuq suya salıb suyun temperaturunu tədricən istilədəndə qurbağa yandığını hiss eləmir. Yəni proses ordaca ölür. Yəni proses yavaş-yavaş gedir. Azərbaycandakı da siyasi proseslər içində yaşadığı üçün insanlar prosesi görmürlər. Məsələn, kənardan yaşayan bir insan ən primitivindən deyim, yəni görünür eləyən bu təhlükəni hicabdır. Sən fərqinə varırsan ki, 10 il əvvəl bu həddə hicab taxan qadın yox idi. Və yaxud da ki, hicab bu qədər, hicab fetişi yox idi, müqəddəsləşdirilməmişdi. Dediyim kimi, bizim kulturumuz deyir çünki. Amma artıq insanlar nur üzlüdür, nə bilim, saflıq rəmzi kimi, təmizlik, pakılıq rəmzi kimi qadınlar gedib başlarını bağlayırlar və çoxalıbdır. Bunu müqayisə eləsəz 5 il əvvəllə, 10 il əvvəllə sürətlə çoxalır. Deməli, bənzərlikləri bunlardır. Yəni, o proses qurbağanın, dediyim kimi, cəmiyyətin yandırılır, məhv edilir, öldürülür. Amma temperatur nisbətən verildiyi üçün hiss eləmirlər, prosesi görmürlər. Proses yavaş gedir. Toplumun təkamülü deyək də, təkamül özü də bildiyiniz kimi yavaş gedən bir prosesdir və keçəcəm nəhayət ki, animasiyaya, sosial mesajlarımı verdiyim üçün. Deməli, animasiyada onu deyim ki, Atatürk'ün adı çəkilir. Sonra Mercanın əmisi Azərbaycan Milli Dövlətinin də çalışmış bir adam olur, hansı ki, sonradan o qaçır və inqilabdan sonra, şah rejimi devrildikdən sonra onu da tuturlar, İrana qaçır daha doğrusu, onu da tuturlar, edam eləyirlər. Bu hissələr də var idi. Birinci girişdə biz Mercanı görürük. Mercan necə bir uşaqdır? Yenə də deyirəm, yazarın adı da eyni adlı Mercandır və bioqrafiyadır tamamilə bu animasiyada. Bu da onu daha təsirli eləyir. Böyüdüyü ailə sekulyar bir ailədir. İranda hansı ki, bütün cəmiyyətlərdə elə hamımızın şansı bu qədər yaxşı gətirmir ki, təhlükəni hiss eləyəndə övladımızı ölkədən qaçırdaq. Belə, çünki Mercanın bu imkanları olur ailəsinin və sekulyar da olmur hamımızın ailəsi. Mercanın ailəsi tamamilə sekulyar bir ailədir və bu siyasi proseslərdə də iştirak eləyirlər. Dediyim kimi, əmisi də bu prosesdə iştirak eləyir və daha sonra kommunist deyilib öldürülür. Kommunist demək də nə deməkdir? Allahsız deməkdir Sovetin dönəmində bildiyimiz üçün. İncəsənət Allahın yerinə gəlmişdi və yaxud da ki, elm. Və uşağın təsvirində Mercan özünü Allahla danışır, Allahı görür, animasiyada görürük və özünü Peyğəmbər elan edir. Yəni deyir ki, mən son Peyğəmbərəm, mənim də belə bir iddialarım var idi və bu arada İslamda qadın Peyğəmbər yoxdur, yəni bunu da diqqətinizi çəkim, nəyə görə yoxdur. Və deməli, uşaq Allahı görən, danışan və kifayət qədər də hiperaktiv, belə sorğulayan bir uşaqdır. Və nənəsi ilə ilk başlarda diyaloqunu görürük. Nənəsinə deyir ki, mən Peyğəmbər olandan sonra deyir, ağrı çəkməyi, nənəsi ağrıyır deyə qadağa eləyəcəm. Daha doğrusu deyir ki, aradan qaldıracağım. Nənəsi deyir, necə aradan qaldırasan? Deyir, qadağa eləyəcəm. Burada uşağın ilk başlarda bu ilk belə deyim də çarəsinin qadağa olması, uşaq çünki onu görüb, onu eşidir, qadağa, qısıtlama və özünün də mübarizə aparma şəkli, yəni müsbət bir şey üçün insanlar ağır çəkməsini azaltmaq istəyir, amma müdafiə şəkli yenə qadağadır. Qadağa dediyimiz şey biz bilirik ki, demokratiya pisi seçmə haqqıdır. Yəni pis olsun, içki olsun, pis olsun, okey. Amma mənim bu seçimimdir. Yəni azadlıq dediyin şey onsuz da belə bir şeydir, amma özü də bu yolla, bu yöntəmlə. Mercana baxanda əslində mən o səhnəni əslində o qədər belə ətraflı danışa bilərəm ki, çünki deməli uşaq olduğu üçün biz bir şeyi pis və yaxud da ki, yaxşı olduğunu necə bilirik? Təbii ki, müqayisə edərək, yəni bir bilgi depomuz varsa, məsələn, bir kitabın yaxşı pis olduğunu necə bilirsən? Sən tutalım. Dostoyevskinin yaxşı yazar olduğunu demək üçün sənin gərək minimum 10-20 başqa fərqli yazarlar oxumağın lazımdır ki, sən onları müqayisə eləyəsən. Üstəlik eyni janrda olmalıdır bu ədəbiyyatlar və yazarlar. Müqayisə eləyib deyəsən ki, bu yaxşıdır və fikrin davamında əsaslandırasan. Nəyə görə yaxşıdır? Amma Mercan uşaq olduğu üçün
Onun bu müqayisə, belə deyim, qabiliyyəti yoxdur, çünki bir deposu yoxdur, bilgi deposu yoxdur. Nə ilə müqayisə eləyəcək? Gördüyü tək şey odur. Ona görə də elə 18 yaşına qədər belə seçilmə haqqı verilmir. 18 yaşından sonra, yəni hüquq çərçivəsində sən nəsə seçim eləyə bilirsən. Bu toplumlarda da belədir. Yəni toplumlara da əgər bilgili deyillərsə, bir bilgi deposu yoxdursa, belə deyim, təməl bilgiləri, insani dəyərləri bilmirlərsə, sən o topluma da bu gücü versən, seçilmə. Yəni eynən Mərcan kimi olacaq, eynən onlar da başqa bir alternativ gətirsələr də yerinə yenə qadağa olacaq, yəni şəkil dəyişdirəcək, amma mahiyyət etibarilə dəyişməyəcək, forması dəyişəcək, makyaj, yəni kosmetik dəyişiklik deyək buna. Və yəni demokrasiya sözümün canı olması üçün bu toplumların da seçmə, belə deyim, müqayisə eləmək, təhlil eləmək qabiliyyəti olmalıdır, müəyyən bir qabiliyyəti olmalı deyə düşünürəm. Təbii ki, bu da müzakirəli bir məsələdir. Çünki bunu da deyəndə deyəcəklər ki, bu səfər Platona getdi və s. Amma bir gerçəklik var, yəni bir insanların təməl bilgiləri olmalıdır. Daha sonra isə deməli, bu səhnədən sonra görürük ki, ailə də çox sevinir. Şahı artıq devrilibdir və animasiyada belə gülməli bir səhnə var idi. Deyir, ət xalının belə qadın danışırdı ki, inqilabda iştirak eləyəndə yaranıb. Yəni orada bir müəllimlər belə hansı ki, şahı tərifləyirdilər, amma birdən-birə indi pisləyirlər, kitablardan cırırlar. Bu arada məktəb dərsliklərində də Azərbaycanda uşaqların ilk səhifələrində Heydər İlham Əliyevlərin mətiyyələrini görə bilərik. Yəni bunun özü də başlı-başına təbii ki, beyin yumadı və yaxud da ki, məktəblərin girişlərində, hər bir ofisdə, hər küncdə bucaqda, divarlarda bu Əliyevlərin fotolarının olması özü də bir totalitar rejimdə olduğumuzun göstəricisidir. V for Vendetta-da bu haqda danışmışdıq ki, yarı tanrı olaraq özlərini təsvir edirlər diktatorlar. Və dediyim kimi, bu animasiyada uşaqlar üçün o məktəbin, daha doğrusu dərsliklərin, şahın şəkilləri cırılır. Güya ki, bunlar əvvəldən elə hansı ki, dəstəkləyirdilər, təbliğ aparırdılar, şahı qəhrəman kimi göstərirdilər. Amma indi cırırlar. Bu səhnəni belə ilk başda görürük ki, Mərcan şaha bir simpatiyası olur. Çünki o məktəbə getdiyi üçün məktəbdə onu təbliğ eləyiblər və bir növ uşağın beynini yuyublar. Ailəsi isə o səhnə də çox təsirli idi. Ona deyirdi ki, bu belə deyil, hadisələr belə deyil. Yəni Mərcan ailəsi kifayət qədər düşünürəm ki, nadir tapılacaq bir ailələrdəndir ki, uşağına hər şeyi, özəlliklə də atası, məsələn, deyirdi ki, sorğulasın, sual versin, bu çox möhtəşəm bir şeydir. Çünki bizdə çox vaxt qısıtlanır təbii ki. Və daha sonraki səhnələrdə artıq anlayırıq ki, insanlar nə elədiklərinin ən azından bu ailə fərqindədirlər. Çünki şahı devirdikdən sonra ölkə 1978-də başlamışdı. Artıq 79 inqilabından sonra şəriət hakim olub, İran İslam Respublikasına dönüşüb. Yəni tamamilə şəriət qurulub. Və bu dönəmdə, bu səhnə təsvirində ilk ekrana gələn səhnə, onu da videonun örtük şəkli eləyəcəm, qız uşaqlarının, məktəbli uşaqların qara çarşaflara bürünməsi səhnəsidir. Yəni bunun özü də təbii ki, təsadüf seçilməyibdir. Çünki şəriət dediyimiz, din dediyimiz şey, ayırmıram, yenə deyirəm, eyni şeydir. Qadının sosial, siyasi, ictimai qısıtlanmasından başqa bir şey deyil. Yəni qadınlar üzərindədir. Qadın necə geyinməlidir, necə sevişməlidir, kimlə sevişməlidir, necə yatmalıdır, necə durmalıdır, necə gülməlidir. Necə, yəni hər şey bəzənməlidirmi, bəzənməli deyilmi, nə bilim, yəni sadəcə bu şeydədir, qadın qısıtlaması üzərindədir ki, kişilərə bu qədər, yəni sadəcə qapanma, belə deyim, Nur surəsində qadınlara qapanma əmri, yenə də deyirəm, orada saçla bağlı bir detal yoxdur, örtüklərinizin sinənizin üstünə çəkir, deyir ki, bunun da tarixini danışmışdım, bu ayələrin hər birinin gəlmə hekayələri var, yəni ayrıca bunları oxumaq lazımdır ki, səbəbi biləsən, niyə durduq yerə belə bir ayə gəldi ki, nəsə, hansısa bir hadisə baş verir və daha sonra Məhəmməd bunu deyir ki, Allah belə bir xəbər göndərdi. Və bu ayədən də öncə kişilərlə bağlı var ki, kişilər gözlərini bağlasınlar. Yəni bu sadəcə bu çərçivədədir. Çox belə deyim, qısıtlama deməzdim ona. Çünki hər dəfə bunu müsəlmanlarla müzakirə edəndə deyirlər ki, o əmr birinci kişiyə gəlir. Amma kişiyə gələnlə qadına gələn eyni şey deyil. Qadına deyir qapan, kişiyə deyir gözünü yum. O zaman qadına da deyərdi ki, naməhrəm üçün onda bərabərlik olardı. Bərabər deyərdik. Deyərdi ki, gözünü yum zinadan. Və ilk səhnədə qız uşaqlarının hicablandığını görürük. Hicab dediyim kimi ilk
həyəcan siqnalı deyə bilərəm əslində hicaba. Təhlükənin ilk siqnalıdır ki, biz onu gözlə görə biləcəyimiz bir siqnal və tamamilə bir ideologiyada, bir simvoldur. Cəfər Cabbarlının Sevil əsərində də bunu danışmışdım ki, hər nə qədər desələr də yox, Cəfər Cabbarlı xurafata qarşı, İslama qarşı deyil. Yəni orada adamın yazdığı bir ideologiyadır. Sevil nə edirdi? Hicabını açandan sonra azad qadın olurdu. Yəni burada da eynisin inqilabdan sonra uşaqlara dərs keçilir ki, ilk deyilən dərslik bilirsiniz nə olur? Deyirlər ki, animasiyada azadlıq demək olar ki, hicabın simvoludur. Yəni azad qadın olmaq üçün hicab taxmalısan ki, bu sənin gözəlliyini yad kişilərdən qoruyur. Yəni azadlıq budur. Bu əslində təbii ki, beyin yumaqdır və qızlar dediyim kimi ilk başlarda təbii qız uşaqlarını qapıyırlar və Mərcanın ailəsi hələ də bu təhlükəni, amma həm də bir tərəfdən də özləri köçmə imkanları var. Yəqin ki, o əllərində o komfort çünki adam öldürür. Ailəsinin mənə həmişə düşündürdü ki, nəyə görə ailəsi birlikdə sadəcə qızlarını göndərdilər, özləri köçmədilər Avropaya. Onların orada bir, yəni rifahları yaxşı idi, rifah səviyyələri yaxşı idi, imkanları yaxşı olduqları üçün pis olsaydılar böyük ehtimalla Avropaya onlar da qızları ilə birlikdə qaçacaqdılar. Amma o gələcək qayğısı və komfortu pozmaqdan qorxu hissi bu ailəni, qızlarını tək başına Avropaya göndərməyə yönləndirdi. Qərara gəlirlər ki, artıq məktəbdə uşaqların beyni yuyulur və Mərcanla anası maşında gedərkən, hansı ki, polislər onu tuturlar. İndi də var İranda da, yaxın tarixdə də, bir il əvvəldə də bir qız əxlaq polisi tərəfindən 1984 romanında oxumusunuzsa, orada da var idi bu əxlaq polisləri. Şəriət sistemində olur yəni. Qız saçını doğru bağlamamışdı yaylığı, o qız öldürülmüşdü, hansı ki, səsküyə səbəb olmuşdu. Və burada da o səhnələri görürük ki, Mərcan anasına deyirlər ki, saçınızı doğru bağlayın. Və o da deyir ki, o zaman günahsa gözünü yum. Və yaxud da ki, başqa bir səhnədə Mərcan qaçır. Polislər ona deyir ki, sən qaça bilməzsən, çünki qaçanda popon şəkil alır və insanları yəni yoldan çıxardır bu tip deyə. Və orada da Mərcan qayıdır ki, o zaman baxma, Ömər Xəyyam demiş. Və daha sonraki səhnələrdə artıq hicab məcburidir. İçki səhnələrini görürük. İndi də bilirik ki, gizli şəkildə İranda təbii ki, partilər də verilir və yaxud da ki, içkilər də içilir. Amma bunu polis tutanda, əxlaq polisi tutanda şallahdır bunun nəticəsi. Və içkiləri polisdən gizlətdikləri səhnələri görürük. Artıq hər şey məcburi olubdur. Və Mərcanın əmisi səhnəsi, bu animasiyada sevdiyim demək olar ki, Mərcanın əmisi idi. Sonradan onu edam elədilər həbsdə. Son dəfə Mərcanı görmək istəyirdi. O səhnələrdə duyğusal idi ki, Mərcan üçün də çox təsirli idi. Daha sonraki gənclik dönəmində də o əmisini həmişə xatırlayırdı. Və bu səhnədən sonra artıq Mərcanı ailəsi göndərir Avropaya, Fransaya. Orada düşünün ki, artıq xilas oldu. Çünki çox belə bitir. Yəni o toplumdan uzaqlaşdınsa, səni boğan toplumdan uzaqlaşdınsa, deməli qurtuldun. Amma burada gəlirik başlarda, məsələn, market alış-verişində deyir, çox bizdə olmayan şeylər var. Burada alış-veriş eləyir, belə deyək, hedonik zövqlər əldə eləyir. Amma daha sonra adaptasiya məsələsi var. Çünki tamamilə fərqli mədəniyyətlərdir və ətrafında biz bilirik ki, bizim təkamülümüzdə də biz nə vaxt özümüzü təhlükəsiz hiss edirik. Bizlə bənzər qrupların içərisində olanda, istər ailə olsun, istər coğrafiya olsun. Yəni biz özümüzü bizim bənzərimiz olan toplumlarda dəyərli hiss edirik. Artıq bu olmayanda adaptasiya problemi yaranır, yadlaşma başlayır, özgələşmə başlayır. Və bu Avropa seriyasında da artıq Mərcanın özgələşmə, yadlaşma belə deyim dərdlərindən qarşılaşırıq ki, adaptasiya ola bilmir. Bir rock qrupla dostluq eləyirlər. Onlar da Mərcana əslində bu Avropada da var. Çünki kənarlaşdırmırlar, amma kənarlaşdırmamasının səbəbi səni qəbul eləməsi mənasında deyil. Onlar sənə bir növ belə fərqli, mədəni, biz fərqli mədəniyyətlər oxuyanda, tutam Hindistanda ölü şeylərini izləyirik. Məsələn, cəsədləri yeyirlər də, ölmüş cəsəd. Biz onları necə izləyirik maraqla? Biz onları qəbul eləmirik ki, izləyirik də, amma maraqlıdır. Gedib görmək istəyirik. Hindistan ən macəralı, ən fərqli, mistik bir ölkədir.
sevməsək də o bizə cəlb edir. Bu da belə bir şeydir. Yəni Mərcanı qəbul elədikləri anlamına gəlmir. Sadəcə maraqlı olur və ona deyirlər ki, sən nələrə şahid olmusan? İnsan öldürüldüyünü gördünmü və s. Və amma bir müddət sonra artıq deyir ki, yəni sizin nihilist dərdləriniz mənə maraqlı deyil də. İnsanların deyir ideologiya üçün, dəyərlər üçün mənim əmim həyatını veribdi. Yəni öldürülübdür. Siz həyata boş mənasız deyə bilməzsiniz. Yəni bu həyat üçün adamın dediyim ki, əmisinin ölümü də bir travmatik olur və daha sonra adaptasiya olmadığını görür. Birinci bir oğlanı sevir, aşıq olduğunu düşünür. Tam burada deyir ki, okey, yəni bir onu bağlayan nəsə olacaq. Oğlan daha sonra gəlir deyir ki, mən sənin sayəsində öyrəndim ki, geyəm və ikinci dəfə yenidən aşıq olur. Bu birinci səhnədə oğlan bizə fərqli təsvir edilir. Ağatlı şahzadə olaraq təsvir edilir. Amma daha sonra anlayırıq ki, oğlanın görüntüsü belə dəyişir, yəni daha sonraki təsvirdə. Çünki beynimiz belə işləyir. Yəni beyin həyatda qalmaq üçün qarşımızdakı insanı bizə ideallaşdırır. Onu sevə bilməyimiz üçün, yenə də deyirəm, həyatda qalmamız üçün onunla partnyor olaq, həyatda qalaq və çoxalaq deyə tam ziddiyyətli obrazlardır belə bizim gözümüzə mələkləşdirir. Və o səhnələr də çox xoşuma gəlmişdi. Oğlanın birinci fərqli təsvir edilməsi animasiyada, yəni vizual olaraq deyirəm. Daha sonra da isə tamamilə başqa bir vizuallıq təsvir yarandı oğlanla bağlı. Və sonradan anlayırıq ki, əslində oğlan bunu sui-istifadə eləyir, narkotik qəbul eləyir, Mərcanın puluna görə istifadə eləyir, sömürür. Bu oğlanla da ayrılır. Artıq bundan sonra deyir, ilk dəfə həmən gün çöldə yatdım. Bunu da deməsini anlayırıq ki, artıq bu hadisə təkrarlanır. Bu arada kilsədə qaldığı müddətdə rahibələrlə dalaşdığını görürük və orada da çox mənim xoşuma gələn bir səhnə var idi. Rahibələrə kilsə fahişələri deyir, fahişələr deyir daha doğrusu. Bu da yenə deyirəm, fahişələr əslində kilsədə din xadimlərinə xidmət göstərirdilər. Və onların bu fahişəliyi müqəddəs hesab olunurdu. Yəni onlar paklıqlarından bir şey itirmirdilər. Digər insanlar kimi biri var, sıradan bir vətəndaşa bu xidməti göstərəsən. Biri də var ki, din xadiminə, yəni Allah yolunda bunu eləmiş sayıldıqları üçün daha da pak sayılırdılar. Bu cinsi əlaqəyə girib, yəni din adamlarına xidmət göstərildikləri üçün də onlara, rahibələrə, yəni bu hicab dediyin şey rahibələrə baxdınız, görərsiniz geyimlərində. Onlarda məsələn makyaj və s. olmur. Günümüzdə də var yəni bu arada. Onlar digər qadınlardan seçilsinlər deyə onlar başlarına hicab taxırdı. Hicabın tarixi əslində buradan gəlir. İslam'a keçən tarixi ki, xristiyanlıqdan da öncə Yahudilik və Şumerlərə qədər əslində gedir çıxır. Yahudilərin də baş bağlama bu arada tarixləri var. Amma xristiyanlıqda, yəni məsələn Məryəm ana da digər videolarda da dediyim kimi, Məryəm anaya da kilsə fahişəsi olduğu, İsa'nın anasında kilsə fahişəsi olduğu deyilir. Ona da xatırlayırsa Bakirə Məryəm deyilirdi. Yəni pak cinsi əlaqəyə girməyib, amma o övlü var. Çünki cinsi əlaqəyə girmək bir növ qadını kirlənmiş, çirkin kimi göstərir, əxlaqsız kimi göstərir. Amma bu ana da uşaq doğub, amma pakdır, yenə də pakdır. Seks nədir bilmir. Və deməli burada o səhnəni çox sevdim. Fahişələr deyir və orada qaldığı yerdən də rahibələrlə də dalaşır, çıxır. Küçədə yatır, daha sonra görür ki, artıq adaptasiya ola bilmir, uyum göstərə bilmir. Ailəsinə deyir ki, məndən heç bir şey soruşmayacaqsınızsa, mən qayıdıram, İrana qayıdıram. Və bu da çox günümüzdə, yəni bizdə də olur, yəni gəlirlər başqa ölkədə yaşayanda adaptasiya göstərə bilmirlər. Kənardan göründüyü qədər asan da olmur çünki bu məsələlər. Və İrana geri qayıdır Mərcan. Burada görür ki, yəni heç bir dəyişikliklər yoxdur. Anatomiya dərsi burada təsvir edilirdi. Bu səhnəni də çox sevdim. Çünki deyəndə ki, din elmə, incəsənətə qarşıdır. Deyirlər ki, yox, ikra, nə bilim nə. Amma məsələn anatomiya dərsi rəsm çəkmək üçün anatomiya bilməlisən, yəni insan bədənini bilməlisən. O dərsdə bir səhnə təsviri var idi ki, deyir mən anatomiya dərsində deyir ancaq onun burnunu çəkə bilərəm. Başqa arasını görürəm ki, çəkim. Bədənini görmürsən. Yəni rəsm necə çəkir? Nüd dediyin bir sənətdir. Anatomiya bilməlisən nüd çəkmək üçün. İnsan bədəninin təsviri üçün bildiyin tibbi bilməlisən hardasa. İnsan bədənini bilməlisən. Damarları, nə bilim, qan dövranı, əzələni, sümüyü, harda yerləşdiyini, necə işlədiyini bilməlisən ki, onu təsvir eləyəsən. Amma yəni bu sənəti şəriət ölkəsində İslamın qoyduğu qayda qanunlarla necə tətbiq edir, necə rəsm çəkib ortalığa çıxarda bilərsən ki, rəsm də ümumilikdə İslamda qadağandır. Çünki rəsm zamanı durdurmaq və yaxud da ki, yaratmaq sayılır.
yaratmaq isə Allaha məxsusdur. Yəni bir növ Allahlıq iddiasında olursan, bilir ki, Allah belə şeyləri İslamdakı Allah sevmir. O sadəcə yaratmaq ona məxsusdur və yaxud da ki, zamanı dayandırmaq. Yəni əsli incəsənət onsuz da İslamda qısıtlanıbdır. Bunu da burada hicablı rəssam qızcığazlara geçsin bu şey ki, başınızda hicabla gedib rəssam olmaq istəyirsiniz. Çox ironik bir durumdur həqiqətən. Və yəni İrandakı o dönəmləri görürük. Mərcanın çox qəşəng nənəsi var, sekulyar nənəsi var, hər mövzu ondan müzakirələr eləyir. Bu səhnələrdə bir maşında oğlanlar əl-ələ gedərkən polislər onları saxlayır və deyirlər ki, siz cəza alacaqsınız. Bilirik ki, zinanın da qarşılığı İslamda şallahdır. Yəni sənin kəbinin yoxdursa, Allahın qarşısında evli deyilsənsə, zina da başqa bir cinsdən oğlanlarla dostluq eləyirlər. Məsələn, bir bloger var, başını bağlayıb deyir oğlanla fransız nə bilim kişi ilə getdim, çay içdim. Məni gördülər, tənqid elədilər ki, Azərbaycanlı oğlan oturmuşsan, fransızla oturursan. Bəs Azərbaycanlılar elədir, belədir, qadına dəyər vermir, fransız amma elə deyil. Amma sənin dinin sənə kişi ilə dostluğa icazə vermir balam. Qızılcıq şərbətindəki Nursəma kimi, yəni həm hicab bağlayıb, həm İslam dəyərini qəbul edəmsən, həm də ki bir kişi ilə dostluq elədiyini deyirsən. Eləyə bilməzsən, din sənə bu icazəni vermir. Və daha sonra ya məcbur qalır, evlənirlər həmən oğlanla daha rahat görüşmək üçün. Bu evliliyi də uğursuz olur. Çünki ailəsinə artıq deyir ki, mən ailəsi yaxşı tərəfi odur ki, hər mövzuda dəstəkləyirdi bunu dediyim kimi. Oğlan artıq yəni heç bir aralarında sevgi bax hissi olmur. Və animasiyanın sonlarında Mərcanı yenidən ailəsi qərarı gəlirlər ki, göndərsinlər Avropaya. Və anası da deyir ki, tək şərtlə ki, bir də geri qayıtma. Yəni içində o qədər mövzu var ki, bu animasiyanın özəlliklə o İran inqilabından sonra qızların hicaba keçməsi, ilk bu səhnə ilə başlaması belə hər şeyi göstərir. Yəni filmin belə deyim, avtobiografiya olduğu üçün İslamı praktikada, sadəcə nəzəriyyədə yox, sevgi dini, İslam ləğvları ilə yox, faktiki tətbiqlə yaşadığı üçün bu yazar İslamı yaşayıb bu cür təsvir eləmişdir. Yəni bizim insanımız İslamı praktikada yaşamadığı üçün düşünür ki, təhlükə o qədər də ciddi deyil ki, o özü üçün yaşayacaqdır. O düşünür ki, məsələn bizim aktivistlərimiz çox dəhşətli bir şeydir ki, bizim feministlərimiz düşünürlər ki, bu seçimdir, bu azad seçimdir və yaxud da ki, mənə birisi soyuğu yoxdur, o başını bağlayıbsa. Çünki bu adam düşünür ki, siyasi İslam deyilən bir şey var, siyasi İslam təhlükəsi yoxdur Azərbaycanda. İlham Əliyev çünki Ərdoğandan fərqli olaraq, Xomeynidən fərqli olaraq dini lider deyil. Bunu düşünür, bunu təsəlli eləyir və bunu da videoda dediyim kimi kənar təbəqə, alt təbəqə sizlə eyni fikirdə deyil və inqilabı eləyənlər də alt təbəqə eləyir. İnqilabı alt təbəqə eləyəcəksə, o da öz azadlıq yarananda, demokratiya yarananda özünə uyğun, yəni din çoxaldığı üçün, kütlələr artıq dindarlaşdırdığı üçün dini lider istəyəcəklər. Eyni ilə inqilab, İran inqilabındakı kimi. Yəni animasiya çox möhtəşəm idi. Biografiya olması onu daha da möhtəşəm eləyir. Üstündə baxıb, yəni bir növ xəbərdarlıq kimi bunu oxumalar eləyə bilərik, üstünə düşünə bilərik. İnandığımız şeyi həqiqətən kör-kör ona inanmaq yox, sorğulaya bilərik. Çünki yəni insanlar dediyim kimi feminizm patriarxizmə qarşıdır. Yəni kişilər ölsün deyə bir ideologiya deyil təbii ki. Patriarxizmə qarşı savaşıb, eyni zamanda da İslama, hicaba azadlıq demək, azad seçim demək, o mənə onsuz da isti soyuğu yoxdur demək və yaxud da ki, siyasi İslam cümləsini işlətmək. Yenə də deyirəm, siyasi İslam deyilən bir şey yoxdur. İslam siyasidir, özlüyündə siyasidir. Hicab o zaman siyasi olmazdı ki, evin içində o hicabı bağlasın. Mən ona deyərəm ki, okey, bu siyasi deyil. Yəni, feministlərin İran inqilabında da dediyim kimi, elə birinci solçularla elə feministləri asmışdılar. Və bizim cəmiyyət də bunu təhlükə olaraq görmür. Amma bu təhlükəni birbaşa yaşamış, praktikada yaşamış, fərqli alternativin də, yəni qərb toplumunun da qurtuluş olmadığını görən bir yazarın gözündən izləmək, təsvirləri oxumaq çox möhtəşəm idi. Xəbərdarlıq, yenə də təkrar eləyirəm, olaraq bu animasiyanı izləyə və yaxud da ki, qrafik romanını oxuya bilərsiniz və ayrıca da
jurnalistlərin gündəlikləri var. Adları yenə də deyirəm, yadımdan çıxıb, amma İran inqilabındakı o dönəmi təsvir eləyən günlüklər şəklində təsvir eləyən kitablar var. Bunlara da baxa bilərsiniz. İran inqilabını araşdırıb və bənzərliklərini və fərqliliklərini bizdə məsələn bir 10 il əvvələ qədər hansısa restoran Ramazanda bağlıyam deyə bilməzdi, amma son dönəmlərdə son 5 Qoç ət Türk markasıdır təbii ki. Restoran birinci onlar başlamışlar ki, Ramazan bayramında vermirik, restoranı bağlayırıq və yaxud da ki, iftar menyuları başladı. İnsanlar bir-birlərini belə deyim, diskriminasiya eləməyə başladı, bir-birini sorğulamağa başlayırdılar. Bir müddət sonra təbii ki, bu birdən-birə bütün restoranlar bağlanmır. Yavaş-yavaş bunu qoçaq başladırsa, bunun davamı gələcək və o axırda bir dənə açıq olan, Ramazanda açıq olan belə deyim, mağaza diskriminasiya ediləcək, artıq qadağa halını almış olacaq. İslam dediyimiz şey, din dediyimiz şey Avropa dinin çox dərindən yaşayıb. Biz məsələn şərq toplumu olaraq o qədər yaşamamışıq. Avropa nəyə görə dərindən yaşayıb? Çünki öz dillərində oxuyublar, tədrislərində eləyiblər və bunun nə olduğunu bildikləri üçün artıq onlar üçün o yaşadığı bildiki üçün təkamül var da. Yenə də deyirəm, toplumların təkamüllərini oxuyurduq qorxu ədəbiyyatı ilə. Toplum təkamüldən keçdiyi üçün artıq bu toplum üçün o din təhlükəsi yoxdur. Amma bizim üçün bu din əksinə təhlükəlidir. Çünki Sovet bir növ qısıtlamışdı. Qısıtlanan varsa, qadağa varsa orada bir maraq yaranır bildiyimiz kimi. Bir də biz bunu yaşamamışıq. Yəni elə bilirik ki, həqiqətən çox qəşəng bir şeydir. Amma yaşayan toplumlar özlərini xilas edirlər. Artıq din onlar üçün təhlükə olmaqdan çıxır. Bu yazarın da yenə təkrar edirəm, bioqrafiyadır və o praktikasında yaşamış olması ayrıca əsəri möhtəşəm eləyir deyirəm və videomu sonlandırıram.